Mən Məmmədov Ceyhun Nizamoğlu, Qazax rayon vətəndaşıyam. 4 evlat atasıyam, evlatlarım da bunlardır. Gördüyünüz kimi, bugünkü gün Samirə adlı şəxsin şərlərindən, böhtanlarından qaçıb Bakı şəhərinə gəlmişəm. Kommunal Məsələlər İdarəsinin müdürü Sərxan Nəbiyev adlı şəxsi avukatlıq eləyir ona. Özünün də səs yazmaları var məndə. Prosto çox pis sözlər, ifadələr işlətdiyinə görə onu mən sizə təqdim eləyə bilməyəcəm. Sərxan Nəbiyev 4 dənə balamı, bu xəstə qızımı bilərək, anadan olanlar ruhu xəstədir, balinsada qeydiyyatdadır. Bir dəqiqə balinsadan götürüb gətirmişəm icazə ilə. Yəni bu icazəsi yoxdur çölə də çıxmağa. Mənim uşaqlarımı, ailə vəziyyətimi, yataqxanada yaşadığımı, ailədə tək mənim işlədiyimi bilərək mən işdən azad elədi və mən də onu ictimailəşdirdim. Ölkəmizin prezidenti cənab İlham Əliyev görsün dedim. Ölkəmizin birinci xanımı Mervan xanımımız görsün ki, kiçik məmurlar vətəndaşları nətər incidir. Tək mən deyəm, rayonumuzda bir neçə dənə mənim kimi sosial işçiləri şantajla, böhtanlarla, yalandan belə həmən işçilərə aid olmayan aktlar tərtib eləyərək işdən azad elətdirir Sərxan. Sərxan, mən işdən çıxmaq, məni nəyə görə çıxartdı, onun bir yüngül açıqlamasını verim. Sərxan öz üçün biznes qurub. İşçiləri götürürdü içində də mən bir neçədən işçiləri aparırdı Daş Salav kəndində, Qazaxların Daş Salav kəndində fəhlə kimi, qul kimi işlədirdi. Ferması var, fermasının malını, heyvanın altını təmizlədir. Dəfələrlə mən getmişəm, ot presinə getmişəm. 150-200 dənə ot presləri vurdururdu. Bugünkü gündə hal-hazırda Qazax rayonu Epidem deyilən stansiya var. Yəni onu da efirdə işıqlandırmışam. Orada öz üçün biznesini qurub və cənab prezidentin aidiyyə sosial işçiləri oraya cəlb eləyib. Həmən yerdə öz üçün pul qazanır. Bizi də iş saatından artıq işlədir. Dəfələrlə müraciət elədim ki, iş saatından artıq işlətməyin. Çox xahiş edirəm. Mən çox uşaqlı ailəyəm. İş saatından sonra əlavə işlə məşğul oluram. Gedirəm birinin qapısını, otunu biçirəm. Birinin fəhlə adamım. 6-dan sonra, 7-dən sonra gedib başqa işlə məşğul olub 5-10 manat oradan ala bilərəm. Ailəmi dolandıra bilərəm. Mane oldu, incitdi məni. Dəfələrlə hətta qorxu gəldi. Mən bildirdim ki, rayon ölkəmizin Prezidenti cənab İlham Əliyevə sizdən şikayət eləyəcəm. O da mənə bildirdi ki, oğlum prezident aparatında işləyir. Yəni məndən mənə şikayət eləyəcəksən. Mən qayıtmaq istəyirəm, işlə təmin olunmamı istəyirəm, yoldaşımın işlə təmin olunması üçün köməklik istəyirəm. Videolarımızı vaxtında izləmək üçün Baku Times şəbəkəsinə abunə olub bildirimləri açmağı unutmayın.